Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial şəbəkədə yayılan görüntülər maraqla qarşılanıb. Oxu24.com bildirir ki, cazibədar modelin erotik rəqsi Instagram'da ən çox izlənilən videolar sırasına daxil olub. Konsert zamanı diqqəti səhnədən yayındıran qızın videosu minlərlə dəfə izlənilib. Sosial şəbəkədə yayılan görüntülər maraqla qarşılanıb. Milli Az bildirir ki, cazibədar modelin erotik rəqsi Instagram'da ən çox izlənilən videolar sırasına daxil olub. Konsert zamanı diqqəti səhnədən yayındıran qızın videosu minlərlə dəfə izlənilib.